Salam. Azərbaycan dilində xəbərlər proqramı Muhammedin 18.00 olan buraxılışı efirdədir. Studiyada Nino Paşayevadır. Dünən Vakı Parkında baş verən faciə zamanı xəsarət alan iki yeni yetmə hələ də klinikada qalmaqdadır. Xəsarət alan yeni yetmələrdən biri New Hospitals'ın intensiv terapiya şöbəsində süni tənəffüs aparatına qoşulu vəziyyətdədir. Həkim onun səhhətinin ilk 24 saat ərzində ağırlaşmamasının vacib olduğunu açıqlayıb. Həkimlərin nəzarətində olan ikinci uşağın vəziyyəti nisbətən yüngüldür. Vakı Parkında 13 yaşlı kızın hayatını itirmesiyle neticelenen faciye ile alakadar istintak aparılır. Dindirilmeler devam edir. Parktaki şəxslər baş polis idaresinde dindirilirler. Vakı Zaburtalı polis bölmesinde ise dünenden itibaren medianın etraf mühitin mühafizası üzere şehir xidmətinin rəhbəri ve Green Service Plus şirketinin direktoru dindirilib. Vakı Parkının bərpası işlerini məhz bu şirket hayata keçirib. Rusiyanın Ukraynaya təcavüzü devam edir. Baş qərargah tərəfindən verilən məlumatda Rusiya ordusunun Ukrayna ərazisinə 2 raket və 16 hava zərbəsi endirdiyi deyilir. Prezident administrasiyası 8 dinç sakinin həlak olması, 26 nəfərin yaralanması ilə əlaqədar məlumat yayır. Rusiya ordusu Zaporojiya şəhəri və Xarkov vilayətinə raket zərbələri endirib, mülki infrastruktura ziyan dəyib. Gecə boyunca Ruslar Donetsk vilayətində 11 yaşayış məntəqəsini bombalayıblar. Xəsarət alanlar barədə məlumat yayılır. Bugün Rusiyada Ukraynalıların Belgorod vilayətində silah sursat ambarını partlatdıqları, bunun da partlayıcı maddələrin detonasiyası ilə nəticələndiyini açıqlayıblar. Bir neçə nəfərin həlak olması və yaralanması barədə məlumat yayılır. Paralel olaraq, Ukrayna Baş Qərargahın məlumatına əsasən, son 24 saat ərzində Ukrayna Silahlı Qüvvələri düşmənin cəmləşdiyi 19 lokasiyaya zərbə indirib. Raket qüvvələri və artilleriya Rusiyanın 3 komanda məntəqəsinə, canlı qüvvənin cəmləşdiyi 5 bölgəyə və 2 hərbi anbara zərbələr indirib. Qeyd edək ki, bugün Ukraynanın müdafiəçiləri günü qeyd olunur. Ölkə prezidenti Ukraynanın birliyi uğrunda həlak olan qəhrəmanların xatirəsini ehtiramla yad edib. Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktoru Rafael Gross Ukrayna və Rusiyada aparılan danışıqlardan sonra Zaporojye nüvə stansiyası üçün qoruyucu zonanın yaradılması ilə bağlı irəliləyişin əldə olunduğunu açıqlayır. Bu barədə Rafael Gross Twitter sosial şəbəkəsində yazır. Rusiya və Ukrayna ilə gərgin bir həftəlik məsləhətləşmələrdən sonra biz Zaporojye Atom Elektrik Stansiyası üçün qoruyucu zonanın yaradılmasına yaxınlaşırıq. Stansiyada vəziyyət qəbul edilməzdir və onu qorumaq üçün təcili tədbirlər görməliyik, deyə Rafael Gross yazır. Ötən günlər ərzində Rafael Gross Ukrayna Prezidenti Vladimir Zelenski və Rusiya Prezidenti Vladimir Putinlə danışıqlar aparıb. Astanada Rusiya, Azərbaycan və Ermənistanın xarici işlər nazirləri tərəfindən Yerevan və Bakı arasında sülh sazişinin bağlanması üzrə danışıqların gedişatı müzakirə edilib. Rusiya Xarici İşlər Nazirliyi müvafiq məlumat yayır. Xarici İşlər Nazirliyi tərəfindən verilən məlumatda bildirilir ki, 3 tərəfli işçi qrupu vasitəsilə regionda iqtisadi və nəqliyyat əlaqələrinin açılması məsələləri və Rusiyanın məsləhətçi yardımı ilə Azərbaycan-Ermənistan sərhədinin demilitasiyası üzrə Komissiyanın fəaliyyəti ətrafında əsaslı şəkildə müzakirə aparılıb. Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin bağlanması üzrə danışıqların gedişatına isə xüsusi diqqət yetirilib. Berlin Avropanın Sosial Demokrat Partiyasının kongresinə ev sahibliyi edir. Tədbirin rəsmi açılışı artıq keçirilib. Qurultayda Gürcü Arzusu Partiyası da iştirak edir. Nümayəndə heyətinə İrakli Kobaxidze rəhbərlik edir. Qurultaydan əvvəl artıq görüşlər və panel müzakirələri keçirilib. Almaniyanın Sosial Demokrat Partiyasının lideri Gürcüstan nümayəndə heyətini qəbul edib. Avropa Şurası Parlament Ansambliyasının qəbul etdiyi qətnamədə bir ədalətsiz qeyd var. Əsas odur ki, tərəfdaşlar Saakaşvilinin işi ilə bağlı hər şeyi bilirlər. Bu barədə A Gürcü Arzusu Partiyasının sədri İrakli Kobaxidze bildirib. Kobaxidze tərəfdaşların məhkum Mixail Saakaşvilinin həkimlərin nəzarətində olduğunu və tibbi xidmət üçün hər cür şəraitin yaradıldığını bildiklərini, qalanlarının isə siyasi spekulyasiyaya olduğunu söyləyib.
Xatırladaq ki, Avropa Şurası Parlament Ansambliyasının dünən qəbul etdiyi qətnamədə Gürcüstanın sabiq prezidenti Mikhail Saakaşvilinin işindən də bəhs edilir. Belə ki, həmin hissəni təqdim edirik. Ansambliya həmçinin Rusiyada və digər ölkələrdə prezident Putinə qarşı çıxan digər siyasi məhbusların, o cümlədən Ukrayna vətəndaşı, Gürcüstanın sabiq prezidenti Mikhail Saakaşvilinin işinə yenidən baxılmasına və onları azadlığa buraxmağa çağırır, deyə Avropa Şurası Parlament Ansambliyasının oktyabrın 13-də qəbul etdiyi qətnamədə deyilir. Gürcüstanın işğal olunmuş əraziləri, tanınmama siyasəti və Rusiyanın Ukraynaya qarşı müharibəsi. Bu sadaladıqlarımız Ruandada Gürcüstan Parlamentinin nümayəndə heyətinin üzvlərinin iki tərəfli görüşlərinin əsas mövzularıdır. Gün ərzində Şalva Papuaşvili artıq Fiji, Seyşel adaları, Tanzaniya və Böyük Britaniyanın nümayəndələri ilə görüşüb. Gürcü deputatlar həmkarlarına Rusiya işğalı və onun mənfi nəticələri barədə məlumat veriblər. Həmçinin regiondakı mövcud vəziyyət və beynəlxalq çağırışlar müzakirə mövzusu olub. Ruanda parlamentlər arası ittifaqın ansambliyasına ev sahipliyi edir. Gürcüstanın baş naziri Beynəlxalq İntellektual Mülkiyyət Təşkilatının baş direktoru ilə görüşüb. Tərəflər Gürcüstanla Beynəlxalq İntellektual Mülkiyyət Təşkilatı arasında səmərəli əməkdaşlığın prioritet istiqamətlərini, eləcə də cari və gələcək layihələri müzakirə ediblər. Səmərəli əməkdaşlığı daha da dərinləşdirməyə hazırlıq ifadə olunub. Xalq müdafiəçiliyinə 19 namizədin hamısı ilə bağlı fərdi qiymətləndirilmə artıq məlumdur. Parlament sədrinin sərəncamı əsasında yaradılmış 9 nəfərdən ibarət qiymətləndirmə komissiyası qeyri-hökumət sektoru tərəfindən irəli sürülən namizədlərə ən yüksək bal verib. Namizədlər arasında yeganə siyasətçi və qirçinin nümayəndəsi İyaqo Xviçiya komissiyanın obyektivliyini şübhə altına alır və o, öz həmkarlarının dəstəyinə ümid edir. Bu mərhələdə deputatların əksəriyyəti xalq müdafiəçiliyinə hansı namizədi dəstəkləyəcəklərini, komissiyanın tövsiyələrini nəzərə alıb almayacaqlarını konkretləşdirmir. Müxalifətin bir hissəsinin 3-cü sektorun xalq müdafiəçiliyinə təqdim etdiyi hər 3 namizədi irəli sürəcəyi məlumdur. Müxalifətin oktyabrın 21-nədək parlamentə namizəd irəli sürmək üçün vaxtı var. Yeni xalq müdafiəçisinin seçilməsi üçün müxalifət və parlament əksəriyyəti əməkdaşlıq etməli olacaq. Çünki parlament ombudsmanı yüksək forumla 90 səslə təsdiq etməlidir. Fəaliyyətdə olan xalq müdafiəçisinin səlahiyyət müddəti dekabrın 8-də başa çatır. Gürcüstanın Ortodoks Kilisəsi Svetislav Loba bayramını qeyd edir. Sxetada Liturgiya Ümumi Gürcüstanın Katolikos Patriarxı tərəfindən baş rəhiblərlə birlikdə yerinə getirilib. Hökumətin birinci şəxsləri də Svetislav Veli də olublar. Bakı parkında baş verən faciə ilə əlaqədar Sxetada bayram üçün planlaşdırılan bütün digər tədbirlər ləğv edilib. Bu, sizə 18.00 üçün çatdıracağım son xəbəri idi. Sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.